Hüquq müdafiəçi Sərək Bərməmmədov bu ilin iyulunda hərbi xidmətdə dünyasını dəyişən əsgər İsmail İbayevin ölümü ilə bağlı araşdırmalara görə təzyiqlərə məruz qalmaları ilə bağlı Rətidə mətbuat konfransı keçirib. Ələk Bərməmmədovla yanaşı bu məsələdə tədqiqat aparan müstəqil jurnalist Sümrüd Məmmədova da təzyiqlərə məruz qalır. Valideynlərə əsgərin qətlə yetirildiyini, daxili orqanlarının satış məqsədi ilə çıxarıldığını iddia edir. Hərbi hissə rəhbərliyi ölümə səbəb kimi əsgərin özünə qəsd etdiyini deyir. Ekspertiza, ekskumasiya zamanı daxili orqanların olmamasını onların çürüməsi ilə əlaqələndirmək istəyir. Müstəqil jurnalist Zümrüd Məmmədova və hüquq müdafiəçisi Ələkbər Məmmədov məsələni ictimailəşdirməkdə əsgər ailəsinə yardımcı olublar. Məsələ ictimailəşdikdən sonra baş vermiş cinayəti ört-basdır etmək üçün maraqlı tərəflər əsgərin ailəsini ələ almağa çalışıblar. Bu alınmadıqda təzyiqlə susturmağa cəhd göstəriblər. Bundan sonra Zümrüd Məmmədovaya və Ələkbər Məmmədova təzyiqlər, ölüm hədə qorxuları başlayıb. Fransada mühacirətdə yaşayan bu sayaq əsgər ölümləri haqda Azərbaycan mətbuatına məlumatlar ötürən müstəqil jurnalist Rahim Namazov da hədə qorxulardan kənarda qalmayıb. Təqribən 2 ay öncə jurnalist və hüquq müdafiəçisi hüquq mühafizə orqanlarına telegram vuraraq təhlükəsizliklərinin təmin olunmasını tələb ediblər. Yalnız bu günlərdə Nəsimi rayon 19 saylı polis bölməsi hər hansı hadisə olarsa Ələkbər Məmmədovu qoruyacağı haqda hüquq müdafiəçisinə məlumat verib. Amma Zümrüd Məmmədovanın təhlükəsizlik məsələsi hər hansı şəkildə əksini tapmayıb. Rahim Namazova gəlincə, Fransa hökumətinə müraciətdən cəmi bir neçə saat sonra onun və ailəsinin təhlükəsizliyi tam şəkildə təmin edilib deyə hüquq müdafiəçisi qeyd edib. Əsgər İsmail İbayevin ölüm şəraitini tədqiq etdiklərinə görə Müdafiə Nazirliyinin Ekspertiza Patoloji Anatomiya İdarəsi, Ələkbər Məmmədova idarənin işgüzar imicinə zərbə vurmaqda ittiham edərək məhkəmə iddiası qaldırıb. İdarə hüquq müdafiəçisinin 100 min manat cərimə olunmasını tələb edir.